bugün Azerbaycan Respublikası Prezidenti İlham Əliyev tərəfindən yaradılmış Baş Prokurorluğun Müstəqil İstintaq Komissiyasının formalaşmasından 9 ay 10 gün keçir. 9 ay 10 gün keçir və bu Müstəqil İstintaq Komissiyasının məqsədi nədir? Nə məqsədlə yaranmışdır? Bu Müstəqil İstintaq Komissiyasının yaradılmasında zərurət nə idi? Respublika Prezidenti Azərbaycan Respublikası Baş Prokurorluğunda yaradılmış Müstəqil İstintaq Komissiyasının başlıca məqsədi Mahir Abdullayevin oğurlanmasının aşkarlamaq və Azərbaycanda adam oğurluğu ilə məşhur mütəşəkkil cinayətkar təşkilatı ifşa etməklə əlaqədar idi. Bu zərurətdən yaranmışdı ki, burada bu Müstəqil İstintaq Komissiyası bu fəaliyyəti yönəlmişdi Azərbaycanda adam oğurluğu ilə məşhur mütəşəkkil cinayətkar təşkilatı ifşa etmək. Və bu hansı zərurətdən yarandı? Onu da qeyd edib göstərmək istəyirəm ki, 4 oktyabr 2012-ci il tarixinə qədər Müstəqil İstintaq Komissiyası yaranana qədər Milli Təhlükəsizlik Nazirinin zabiti Mahir Abdullayevin oğurlanması işi üzrə 12 müstəntiq bu işin təhqiqatı ilə məşğul olmuşdur. Və Daxili İşlər Nazirinin birinci mavini eyni zamanda mərhum General Leytenant Zahid Dünyamaliyev şəxsən bu işin istintaq təhqiqatı ilə məşğul olmuşdur. Bunu da qeyd edib göstərmək istəyirəm ki, müəyyən müddətdə demək, bu cinayət işin araşdırılmasından artıq 9 il keçdikdən sonra demək, biz müraciət elədik Azərbaycan Respublikasının hüquq mühafizə orqanlarına, Azərbaycan Respublikasının prezidentinə, Azərbaycan Respublikasının birinci xanımı, millət vəkili Mehriban xanım Əliyevaya, beynəlxalq təşkilatlara ki, Azərbaycanda demək, baş prokurorluğun müstəntiqi Elmar Məmmədov demək, Azərbaycanda adam uğurluğa məşğul müstəşəkkil cinayətkar təşkilatla əlbir fəaliyyət göstərir. Mən birbaşa belə bir şikayətlə müraciət elədim və bunun nəticəsində də artıq Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin sərəncamı ilə Azərbaycan bu demək istəyirəm ki, müstəqil istintaq komissiyası yaradılmışdır. Prokurorluğun nəzdində. Demək, bu müstəqil istintaq komissiyasının yaradılmasının başlıca məqsədi mən demək istəyirəm ki, Mahir Abdullayevin oğurluq cinayət işinin açılması və mənim təhlükəsizliyim məsələsi qoyulmuşdur. Və bugün bu məsələlərə münasibət nə yerdədir və bunları mən aşağıdakı kimi izah eləmək istəyirəm. Çünki 25 sentyabrdan biz 12-ci ilin 25 sentyabrından ilk videomuzu qoyduq və ilk videomuzu qoymaq, video faktları qoymağımızın başlıca məqsədi demək ki, bu ictimai həyatın diqqətini bu şey cəlb eləmək məqsədi ilə bunu qoyduq və buna görə də biz Milli Məclisin keçmiş deputatı Gülər Əhmədovanın bu cinayətdəki rolunu biz diqqət mərkəzinə çatdırdıq və Azərbaycan cəmiyyəti bu məsələyə çox ciddi reaksiya verdi və Azərbaycanda müxalif müvəffət partiyalarının rəhbərləri, qeyri-hökumət təşkilatlarının rəhbərləri, ictimaiyyətin nümayəndələri, ayrı-ayrı şəxslər, kütləvi informasiya vasitələri bu məsələyə demək istəyirəm ki, hüquqi qiymət verdilər və Azərbaycanın tanınmış demək istəyirəm ki, hüquq müdafiəçiləri bu məsələyə öz münasibətini bildirdi. Obyektiv münasibətini bildirənlər buldu və Azərbaycanda adam uğurluğu ilə məşğul olan müstəqil cinayətkar təşkilatının sifarişini yerinə yetirənlər də oldu bu məsələdə.
Ve her şeyden evvel biz burada belirt göstermek istedim ki, ve garibesi budur ki, bizim tarafımızdan demek burada bir çox video, audio faktlar yayınlanmıştı, ictimailəşmişdi, sosial şəbəkələrdə öz əksini tapmışdı, sosial şəbəkələrə verilmişdir. Ve orada biz şəxsən bir hüquqşünas kimi, mən belə hesab edirəm ki, MTN-nin Milli Təhlükəsizlik Nazirinin zabitinin yox olması bu, onun uğurluq faktını ortaya koyur. Yəni mənim yaydığım faktlar hüquq baxımından Milli Təhlükəsizlik Naziri zabiti Mahir Abdullayevin uğurlanması faktını təsdiq edir. Lakin bugünə qədər nə 12 müstəntiq, nə müstəqil istintaq komissiyası hələ Mahir Abdullayevin itkin düşmüş adam kimi verir. Əksinə bizim ictimailəşdirildiyimiz demək video görüntülərdə, audio görüntülərdə Mahir Abdullayevin Azərbaycanda adam uğurluğuna məşhur olan müşəkkil cinayətkar təşkilat tərəfindən uğurlanması göstərilir və bu cinayətkar təşkilat Azərbaycanın dövlət hakimiyyət orqanlarında yerləşir. Kriminallaşmış hakimiyyət orqanlarında yerləşir və bu insanlar və ali dövlət vəzifəli şəxslərdir. Video görüntülərdən görülür ki, mənim yanıma gələnlərin çoxu Azərbaycan Respublikası Milli Təhlükəsizlik Nazirliyinin zabitləridir. Prezidentin mühafizə xidmətinin zabitləridir. Azərbaycan Daxili İşlər Nazirliyinin polis əməkdaşlarıdır, polis zabitləridir. Yəni bu insanların içərisində sıravi adam yoxdur. Sıravi adam yoxdur. Mən burada bir şey qeyd edib göstərmək istəyirəm ki, bizim ilk dəfə yazdığımız video görüntü Gülərqeyd susurluğudur. Gülərqeyd susurluğudur. Gülərqeyd olayının deməli spesifik cəhəti ondan ibarətdir ki, bu hər şeydən əvvəl bizim onunla görüşümüz Mahir Abdullayevin oğlu ilə olub. Video görüntülərdə təsdiq edir ki, Mahir Abdullayev uğurlanan günün səhərsi, səhər 9 radələrində vasitəçi Sevinç Babayeva bir yerdə mənim yanıma gəliblər və mənə öz xidmətlərini, Mahir Abdullayev geri qaytarılmasına bağlı öz xidmətlərini təsdiq ediblər. Biz Gülər Əhmədovanın video görüntülərini iki hissəyə bölürük. Biri onun Mahir Abdullayevin uğurlanması ilə əlaqədar olan danışıqları. İkincisi Gülər Əhmədovanın deputat seçkisi ilə bağlı onun Ramiz Mehdiyevin adından danışması. Yəni həm Mahir Abdullayevin geri qaytarılması ilə bağlı, həm deputatlıqla bağlı hər ikisində də Gülər Əhmədova Azərbaycan Respublikası Prezident İcra Aparatının müdürü Ramiz Mehdiyevin adından məndən danışıb və mənim yanımda da telefon əlaqələri olur. Mən bunu demək istəyirəm ki, şahid olmuşam. Yəni burada bu məsələdə onu da qeyd göstərmək istəyirəm ki, bununla bağlı 22 audio-video görüntüləri var Gülər Əhmədova ilə bağlı. Onlardan biz haradasa bugünə qədər demək istəyirəm ki, bir 5-ini ictimailəşdirə bilmişik. Çünki bu cinayət miqyasına qədər o qədər genişdir ki, tutalım, Arzu Kazımovla bağlı 25 video görüntü var, biz hələ onun altısını ictimailəşdirə bilmişik. Yaxud Prezidentin Mühafizə Xidmətinin əməkdaşları Qarbasov adı ilə fəaliyyət göstərən Mirsahib Məcidovun müşəkkil cinayətkar dəstəsi, Prezidentin Mühafizə Xidməti, Vaqif Axundovun dövlət hakimiyyət orqanlarının mühafizə xidməti idarəsinin rəisi General Vaqif Axundovun əməkdaşlarının orada demək istəyirəm ki, Qarbaçov ləqəbli Mirsahib Məcidovun, Babaşov Natiqin, Kələntərov Səftərin, Yasirin, Şahinin, Mirbabanın, Qulu Cəfərovun video görüntülərinin biz yalnız demək istəyirəm ki, bugünə qədər 5-ini ictimailəşdirə bilmişik. Hansı ki, onların biz demək istəyirəm ki,
həm prokurorluğa, həm Milli Təhlükəsizlik Nazirliyinə, həm Müstəqil İstintaq Komissiyasına həmin video görüntülərinin 20-dən yuxarı video görüntü təqdim olunub. Yaxud qeyd göstərmək istəyirəm ki, bu müstəşəkkil cinayətkar təşkilatın aeroportun polis rəisinin rəisi polkovnik Rasim İldirimzadənin 20-dən yuxarı video görüntüsü var. Biz yalnız onun bu günə qədər birini YouTube.com-da YouTube.com web saytında ictimailəşdirmişik, ictimailəşdirmişik. O məlumdur ki, həmin dövrdə Rasim İldırımzadə polis polkovniki aeroportun polis rəisinin müavinidir. Hazırda aeroportun polis rəisidir. Yəni bu hava limanında, Bakı şəhər hava limanında demək istəyirəm ki, polis idarəsinin rəisi vəzifəsində çalışır. Eyni zamanda Ramil Ölçoğlu'nun iki tərəfli yaxın qohumudur, həm də qudası hesab olunur. Həm də qudası hesab olunur. Qohumluq əlaqəsi bu dərəcədədir. Yəni, burada demək istəyirəm ki, adamlar heç biri təsadüfü adamlar deyil. Yaxud da ki, Əli Zəngilanski. Əli Zəngilanski ilə bağlı bizim video görüntülərin 20-dən yuxarı bizdə video görüntüləri var. Yalnız onun birini biz ictimailəşdirə bilmişik. Yəni, bu fiziki cəhətdən demək istəyirəm ki, bu çox çətindir. Video görüntülərin ictimailəşdirilməsi məlumdur ki, biz 25 sentyabr 2012-ci ildən başlamışıq. Bugün artıq demək istəyirəm ki, avqust ayının 14-üdür və bunu biz davam elətdiririk, davam elətdirəcəyik və yayılmayan 14 iyuldu hazırda və avqust ayından da başlayaraq bunları biz intensiv olaraq həm beynəlxalq kütləvi informasiya vasitələrində, həm Azərbaycanın kütləvi informasiya vasitələrində ictimailəşdirəcəyik. Yəni, burada demək istəyirəm ki, hələ elə video görüntüləri var ki, Nüşabə Şəmistan video görüntüləri var. Mütəşəkkil Cinayətkar Təşkilatının digər üzvüdür. Yaxud göstərək, Nüşabə Mirzayeva Prezidentin Mühafizə Xidmətinin polkovniki Ələskər Əliyevin video görüntüləri. Bunlar tamam başqa video görüntüləridir. Demək istəyirəm ki, daha iri ranglı məmurların video görüntüləri bu cinayət əməllərində öz əksini tapmışdır. Bu cinayət içində öz əksini tapmışdır. Burada mən onu qeyd edib göstərmək istəyirəm ki, burada bunun bu cinayət 21-ci əsrin ən dəhşətli bir cinayətidir. Çünki bu cinayətlərin, bu kriminalın Azərbaycanda adam uğurluğuyla məşhur müşəkkil cinayətkar təşkilatın kriminal əməllərinin dinamikası onu göstərir ki, bir cinayətkar qruplaşma dövlətin içərisində və bu qeyd olunan, adları qeyd olunan adamlar hamısı dövlət hakimiyyət orqanlarında, Milli Təhlükəsizlik Nazirliyində, Daxili İşlər Nazirliyində, Prezidentin Mühafizə Xidmətində fəaliyyət göstərilən zabitlərdir. Ən aşağısı mayor rütbəli, ən aşağısı polkovnik rütbəli. Adamlar bu prosesdə iştirak edirlər və fasilə vermədən bir qruplaşma digərinə əvəz edir. Fikir verin. Arzu Kazımov, Rövşənə Əliyevə cütlüyü bu işi başlayıb, dələduzluq əməlini görək başlayıb, ötürüb Telman Muradova. Hətta biz Telman Muradovla 20-dən yuxarı video görüntüsü var, onun birini ictimailəşdirə bilmişik, fiziki cəhətdən çatdıra bilmişik. Yaxud da ki, Telman Muradovdan sonra özünü Gülər Əhmədova prosesə qoşulur, əvəz edir onu. Gülər Əhmədov prosesdən çıxdıqdan sonra Əli Zəngilansı qoşulur prosesə. Əli Zəngilansı prosesdən çıxdıqdan sonra aeroportun polis rəisi Rasim İldırımzadə, polis polkovniki, Rasim İldirimzadə polisə qoşulur. Rasim İldirimzadə prosesdən çıxdıqdan sonra Nüşabə Ağaşova və Şəmistan qoşulur prosedurə. Bu cütlük işdən çıxdıqdan sonra prosesə
Prezident Mühafizə Xidmətinin əməkdaşları.